بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. ربمزة شكرلر olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun əhli beyti, əshabla üzərinə olsun. Uca Allah Teala hər zaman bizləri elm öyrənməkdə müvəffəq eləsin. Uca Allah Teala sonumuz gözə eləsin. Allah Teala kimin nə istəyarsı varsa, istəyin arasına çatdırsın. Gözəl bir neçə faydalar oxuyaq inşallah. Allahın izniyle bugün məğrib namazından sonra da dərsimiz olacaq. Şə namazından sonra da gözəl mövzulara toxunacaq. Namaz mövzusu, namazı tərk edənin ahirətdə pis aqibəti, namaz qılanın gözəl aqibəti. İndi isə gözəl faydalara toxunaq. Baxın, buyurur ki, salihlərdən birisi Yahya ibn Muaz rahimahullah, Əl-məqbutu minənnəs mən tərəkəd-dünyə qablə ən tətrükəhu. İnsanlar arasında təqdir edilən odur ki, yəni ən yaxşı insan odur ki, dünyanı o ondan əvvəl tərk etsin. Yəni dünyanı tərk etmədən o dünyanı tərk edər. Nə deməkdir bu? Yəni dünyaya görə ahirəti unutmaz. Qəbrini o ora girmədən əvvəl hazırlasın və Rəbbini ona qoşmazdan əvvəl razı salsın. Yəni bir insan qəbri necə hazırlasın? Qəbri insan nə ilə hazırlayar? Yaxşı əməllərlə. Çünki o qaranlıq qəbri nə nurlandıracaq? Bizim yaxşı əməllərimiz. Yaxşı əməllər olmasa o qəbri nə nurlandıracaq? Allah qorusun. Ona görə salih insan nə edir? Qəbrinə girməmişdən əvvəl deyir, qəbrini deyir. Nə edir? Qəbrini tikər. Yəni hazırlayar. Nə ilə? Salih əməllərlə. Həmçinin Rəbbi ilə qovuşmamışdan əvvəl onu razı salsın. Hər kəs bu gün bu dünyadan köçəcək, Rəbbini razı salmaq nə ilə olur? Yaxşı əməllər. Subhanallah. Baxın, gözəl bir fayda. Buyurur ki, İbn-i Qeym, qulun görüşəcəyi Rəbbi və qalacağı bir evi var. Buna görə də o, Rəbbini görüşmədən əvvəl razı salmalı və oraya köçmədən əvvəl evini abad etməlidir. Nə evidir o? Qəbr evi. Hamımızın gedəcəyi bir evi var. Qəbr evi, subhanallah, la ilahe illallah. Yəni, ora köçməmişdən əvvəl yaxşı əməl et ki, tək qalanlardan olmayasan orada, qaranlıqda. Baxın, gözəl bir fayda, qəlb iki mənada işlədir, yəni insan qəlbi. Birinci, hissi bir şey, sol döş tərəfində yerləşdirilmiş çam qozasına bənzər bir ət parçası olan bir orqandır. Onun daxilində bir boşluq var və o boşluqda qara qan var. Bu, ruhun qaynağıdır. İkincisi, mənəvi şeydir qəlb. Nə deməkdir mənəvi qəlb? Rəbbani, mərhəmətli, ruhani bir incəlikdir və bu orqanla xüsusi bir əlaqəsi var uca Allahla. Bu incəlik insanlığın həqiqətidir, subhanallah. Qəlbin iki ordusu vardır. Gözlə görünən bir ordu və bəsirətlə görünən bir ordu, gözlə görünən ordusuna gəlincə bu zahiri və batini orqanlardır və bunlar qəlbə itaət etmək üçün yaradılıb. Onun əksinə gedə bilməzlər. Qəlb gözü açılmağa əmr edəndə açılar, dili danışmağa əmr ediləndə danışar, əlləri tutmağa əmr edəndə tutar, ayaqları hərəkət etməyə əmr edəndə hərəkət edər. Beləcə bütün orqanlar ona boyun əyərək itaət edər. İnsan qəlbi bax belədir. Ona görə qəlb Allah Teala və ahirət diyarına səyahət etmək üçün yaradıldığından bu dünyaya göndərildi ki, oradan azıqa toplasın, yaxşı əməllər. Bu səyahət üçün nəqliyyat və azıqa ehtiyac duyduğundan ona orqanlar və qüvvələr dəstəyi verildi və xidmətinə qoyuldu. Onun üçün iki ordunun varlığına ehtiyacı oldu. Batini, bu iradə, şəhvət qüvvə, zahiri, bu da orqanlar. Yəni, hər şey nədir? İnsanın qəlbinə qayıdır. Qəlb sağlam olmasa, heç bir şey nədir? Sağlam ola bilməyəcək. Baxın, nə deyir? Əs-səadətü biyədillə və lə tunəlu illə bita'əti. Xoşbəxtlik Allahın əlindədir və yalnız ona itaətlə əldə edilir. Kim axtarırsa ki, dünya nimətlərinə xoşbəxt olacaq, yanılır. Xoşbəxtlik Allahın əlindədir və yalnız uca Allahın Uca Allah itaət ilə əldə edilir. La ilahe illallah.
Bu ifadəni yaxşı yada saxlayaq. Övladlarımıza da, uşaqlarımıza öyrədək. Sevdiklərimizə öyrədək. Xoşbəxtlik Allahın əlindədir. Xoşbəxt olmaq istəyirsən bu dünyada Allah'a itaat edəcəksən. Amma Allahdan itaat uzaq olsan, bütün dünya sənin də olsa, xoşbəxt ola bilməyəcəksən. Lə iləh illallah. Baxın, gözəl bir fayda. Bu dünyada istəyirsən ki, Allah səni qorusun. Allah nemətləri sənə gəlsin. Baxın. Kim Allahın bəndlərinə yumşaq davranarsa, Allah da ona yumşaq davranar. Kim onlara mərhəmət göstərərsə, Allah ona mərhəmət edər. Kim onlara yaxşılıq edərsə, Allah ona yaxşılıq edər. Kim onlara səxavət göstərərsə, Allah ona səxavət göstərər. Sən insanlara necəsənsə, Allah da sənə qarşı elədir. Kim onlara fayda verərsə, Allah ona fayda verər. Kim onların ayıblarını örtərsə, Allah onun ayıblarını örtər. Kim onlardan yaxşılığını əsirgəyərsə, Allah da ondan yaxşılığını əsirgəyər. İmkanın var, əl tut. Kim Allahın yaratdıqlarına hansı xüsusiyyətlə davranarsa, Allah da ona dünyada və ahirətdə həmin xüsusiyyətlə cavab verər. Lə iləh illallah. Beləcə Allah Teala bəndəsinə, bəndənin yaratıldıqlarına olduğu kimi rəftar edir. Sən necə rəftar edirsənsə insanlara, uca Allah da səninə elə rəftar edəcək. Həm dünyada, həm ahirətdə. Baxın, bu çox önəmlidir. Lə iləh illallah. Bu çox önəmlidir. Sənin ölçü dəyər nədir? İnsanlara necə davranırsan? Bu da ölçü dəyər. Subhanallah. Baxın, həmçinin gözəl bir fayda Loğman. Bilirsiniz, Loğman salihlərdən birisi. Quran-ı Kərimdə onun adına sura var. Loğman surəsi. Bax, deyir, Loğman oğluna nə deyərdi? Ey oğlum, dilini Allahım məni bağışla deməyə alışdır. Daimə, Rabbi xfirli və ya Allahım məxfirli. Rəbbim məni bağışla, Allahım məni bağışla. Fərq etməz. Çünki Allahın elə vaxtları var ki, o vaxtlarda dua edən heç bir kəsi geri çevirməz. Dilini alışdır. Allahım məxfirli, Rabbi xfirli. Allahın duaları qəbul edən anları var. O an Allah səni bağışlasa, bütün istəyilərini sənə verəcək. Loğman deyə oğluna belə tövsiyə etmişdi o salih insan. Allah da Quran-ı Kərimdə onun adına surə endirib. Yəni, baxın həmçinin gözəl bir fayda İrbad İbn-i Səriyə sahabələrdən birisi. Deyir ki, Rəsulullah sallallahu aleyhi və səlləm bizə ürəkləri titrədən və gözləri yaşardacaq qədər təsirli bir nəsiyyət verdi bir gün Peyğəmbərimiz. Lə iləh. Elə bir nəsiyyət verdi ki, gözlərimiz yaşardı. Ona görə nədir İbn-i Məsud? Ən gözəl məclis nədir? Hikmətin yayıldığı və rəhmətin ümid edildiyi məclisdir. Hansız bunlar isə zikir məclisi, el məclisidir. Bax, bugün indi iştirak edirik. İştirak edənlər böyük neymət içərisindəyik. Yer üzərində ən gözəl məclis hansıdır? Hikmətin yayıldığı, rəhmətin ümid edildiyi el məclisi. Lə iləh illallah. Zikir bu deməkdir. Elm öyrənmək zikirdir. Bir nəfər Həsənə Basriyə soruşur ki, qəlbim sərtli. Neyiniyim? Dedi, onu zikirlə yaxınlaşdır. Onu zikirlə yumşal. Zikir məclisi elmin həyat mənbəyidir. Və ürəkdə Allah qorxusu yaradar. Elm bax bu deməkdir. Subhanallah. Ölü qəlblər zikirlə dirildiyi kimi, ölü torpaq da yağışla dirilir. Allahın zikirlə qəlblər rahatı tapar, dünyamız onun zikri ilə gözəlləşər. Ən böyük zikir nədir? Elm öyrənmək. Bir də hər zaman Allaha çoxlu eynəmək, zikr eləmək. Baxın, nə deyir alimlərdən Sə'd rəhiməullah? Kim Peyğəmbərə çoxlu salavat və salam göndərərsə, Allah onun dərdini aradan qaldırar, ehtiyacını qarşılar, günahını bağışlayar. Kim ona bir dəvə salavat göndərərsə, Allah ona 10 dəvə salavat göndərər və onun dərəcəsini 10 qat yüksəldər. Dərdin mi var? Salavat. Sıxıntın mı var? Salavat. Qayğın mı var? Salavat. Subhanallah. Lə iləhə illallah. Baxın, həmçin gözəl bir fayda. Biz hər zaman Allaha çox yalvarmalıyıq. Xüsusilə
qəbul olunan vaxtlarda Allaha yönəlmək, məsələn, gecənin sonu, gecənin son üçdə bir hissəsi. Baxın, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hansı duanı edərdi? Xüsusilə səhih rivayətlərdə keçir. Peyğəmbərimiz belə deyərdi: Ey Cəbrailin, Mikailin və İsrafilin Rəbbi, göylərin və yerin xaliqi, qeybi və aşkarı bilən, bəndələrinin arasında mübahisə etdikləri şeydə hökum verən, haqda ixtilaf etdiyimiz mövzularda məni sənin izninlə doğruya yönəl. Həqiqətən sən istədiyini doğru yola yönəldirsən. Baxın, bu dua, dua edilənlərin duasına cavab verən Allahın hüzurunda israrla təkrarla bu duanı. Həmçin denə ki, necə ki salihlər deyərdilər: Ey İbrahimə öyrədən, mənə də öyrət. Ya müəllim İbrahim, müəllimdir. Ey İbrahimin müəllimi, İbrahimə öyrədən, mənə də öyrət deyə. Elm istə Allah Taala'dan. Həmçinin bu dua, inşallah paylaşacağım, ən əzəmətli nədir? Dualardan birisidir. Peyğəmbərimiz gecə bu duanı oxuyardı, gecə namazına qalxanda. Bu duanı insan israrla edərsə, Allah ona elə bir yerdən qapı açar. Həmçinin baxın, həqiqətən iman sahibləri kimlərdir? İman sahibləri Allah Taalanın və ya onun Rəsulu sallallahu aleyhi və səlləmin tərəfindən gələn doğru xəbərlərə inanmaqda şək şübhə etməzlər. Onlar inanırlar ki, Allah hər şey qadirdir, istədiyini edər və dilədiyi kimi hökum verər. Möminin etiqadı budur. Allahdan gələn, Rəsulullahdan gələn heç bir şeydə şək şübhə gətirməzlər. Bəziləri necə ola bilər? Allah hər şey qadirdir. İstədiyini edər və dilədiyi kimi hökum verər uca Allah Taala. Subhanallah. Mömin bax budur iman sahibi. Allah buyurub iman gətirər. Rəsulullahdan gəlib səhih rivayət şək şübhəsi iman gətirər. Necə olar deyil. Həmçinin çox soruşurlar ki, zahidlik nə deməkdir dinimizdə? Belə bir termin var, zahidlik. Yəni, tərki dünya, dünyaya bağlı olmama. Yəni, dünyaya görə ahirəti unutmama. Baxın, alimlərin dediyinə görə zahidlik nə deməkdir? Ahirət üçün faydası olmayan şeyləri tərk etmək. O şeylər ki, sənin ahirət üçün fayda vermir, tərk et. Belə ki, insana ahirətdə ona fayda verməyən işləri tərk etmə. O işlər hətta mübah icazəli olsa belə. Boş-boş oyunlar, boş-boş vaxtı keçirmək. Ahirətdə sənə faydası var mı, yox mu? Ahirətdə sənə nə faydası varsa, ondan yapış. Baxın, zahidliyə kömək edənlərdən biri odur ki, insan bu dünya həyatını düşünər və onun əbədi bir yurd deyil, keçici bir yer olduğunu anlayar. Nə qədər qalacaq ki bu dünyada? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, ümmətimin ömrü 60-70 arasıdır. O 70-i də çoxlara az keçəcək, deyir o 70-i, deyir. Bu dünya səndən əvvəlkilər üçün qalıcı olmayıb, belə düşün. Və onlara qalıcı olmayan sənin üçün də qalıcı olmayacaqdır. Dünya budur. Bizdən əvvəl kim üçün qalıb bu dünya? Hanı bizim valideynlərimiz, analarımız, atalarımız? Ahirət dünyasında. Hanı mal mülkü olan milyonerlər, iş adamları, dünyasından köçənlər? Ahirət dünyasında kim öz ilə nə apardı? Heç bir şey. Allah Teala nə buyurur? Səndən əvvəl heç bir bəşər üçün əbədilik yaratmadı. Əgər sən ölsən, onlar əbədi qalacaqlarmı? Lə iləh illallah. Yəni bu dünyada heç kim əbədi qalmayacaq. Həmçinin bilməlidir ki, bu dünya qüsur və kədər yurdudur. Bir insan bugün burada sevinərsə, növbəti gün məyus və kədərli olar. Çünki cənnət deyil. Əgər insan bu dünyanın həqiqətini anlayarsa, ağlı və imanı ilə onu dəyərsiz sayar və onun ahirətdən üstün tutmaz. Lə iləh illallah. Allah Teala buyurur, lakin siz dünya həyatını üstün tutursunuz. Halbuki ahirət daha xeyirli və daimidir. Bu əvvəlki səhifələrdə də belədir. İbrahim və Musanın səhifələrində. Lə iləh illallah. Bax, bu deməkdir zahidlik. Bu dünyanı heç zaman ahirətdə nədir? Üstün tutma. Lə iləh illallah.
Həmçinin mömin əməllərini ancaq nədir? Allah üçün etməlidir. Yəni, sən düşün ki, bu dünyada nədir? Heç bir şey əbədi deyil. Lə iləh illallah. Həmçinin qəlbini Allaha bağla. Allah Teala nədir? Hər şeyə qadirdir. Subhanallah. Baxın, salihlərdən Hatim Əl-Asam gözəl bir hadisə deyir ki, ruzi yeyən getdi, lakin ruzi verən qaldı. Hatim Əl-Asam böyük salihlərdən biri idi. Bir il qəlbi həcc üçün yandı, amma həcc üçün xərci malik deyildi, yəni imkanı yox idi o qədər. Uşaqlarının razılığı olmadan onlara kifayət qədər xərc qoymadan səyahət etmək ona vacib deyildi. O zaman qaydana qədər ailəsinə bir şeylər qoymalı. Uzaq bir yol gedirlər. Həcc vaxtı yaxınlaşdıqda qızı onu kədərli və ağlayan olduğunu gördü. O qız özü də salih biri idi qızı. Qız ona dedi, ey ata, səni ağla, nə ağladır? Dedi, həcc yaxınlaşıb. Qəlbi həcc istəyir. Qız dedi, bəs nəyə həccə getmirsən? O dedi, xərc yoxdur, yəni mal mülk azdır. Qız dedi, Allah sənə ruzu verəcək. Dedi, bəs sizin xərciniz? Dedi, qız dedi, Allah biz də ruzu verəcək. Subhanallah, iman. Salih dedi ki, Salih, yəni, Hatimun Əsəm, amma bu işi sən anana aiddir, ananla danış yəni. Qızı gedir, anasına bu məsələni danışdı. Nəticədə ana və uşaqlar ona dedilər, həccə get, Allah bizə ruzu verəcək. Yəni, səbəblərə sarılmalıdır insan, amma bəzən də ola bilər ki, çıxılmış vəziyyətdə olar. O ancaq 3 günlük xərc qoya bildi evdə, bir şeylər qoya bildi və həccə getdi. Yetərli pulu yox idi. Buna görə də karvanın arxasında gedirdi. Yolda karvan rəhbərini əqrəb sancdı. Ona dua oxuyub şəfa verən birini axtardılar. Yəni, ruh yoxsun. Və dedilər ki, burada salih bir insan var, karvanın arxasına gedir. Kimdir? Hatimun Əsəm. Dedilər, ruh yoxu. O dua oxudu və Allah həmin o rəhbəri sağaltdı, karvan rəhbərini. Karvan rəhbəri dedi, gediş-gəliş xərcin mənim üzərimədir. Lə iləh illallah. Subhanallah. Təvəkkülə bax. Hatim dedi, Allahım, bu sənin mənə verdiyin tədbirdir. Mənə ailəm üçün də sənin tədbirini göstər, yəni idarəçini göstər. 3 gün keçdi, uşaqların pulu tükəndi, vaclıq onları narahat etməyə başladı. Qızlarını qınamağa başladılar, amma qız gülümsəyirdi. Çünki qız demiş ki, ata getdi ya, anasını razı salmışdı. Ona dedilər, niyə gülümsəyirsən? Aclıq bizi öldürmək üzrədir. O dedi, bizim atamız ruzu verən idi, yoxsa ruzu yeyən. Ona dedilər, o ruzu yeyən idi. Dedi, ruzu verən isə Allahdır. Qız dedi, ruzu yeyən getdi, lakin ruzu verən qaldı. Lə iləh illallah. Təvəkkülə baxın. Bu söz deyəndə qapı döyüldü. Qapını döyən dedi ki, əmir o gün ovdan keçir, ova gedərkən, qayıdarkən su istədidir. Onlar su tulumunu doldurub aparıb verdilər əmirə. Əmir suyun içdi, bəyəndi, soruşdu. Bu nə şirin sudur? Bu su hardan gəl? Dedilər ki, Hatimin evindən. Dedi, onu çağırın. Onu mükafatlandırın. Dedilər, həcdədir. Əmir qiymətli kəmərini çıxab dedi. Bu onların olsun. Qiymətli kəmər üzəri doludur. Qızılla, gümüşlə. Və sonra da kim məni sevərsə, yanında olanlar da yardım etsin. Nazirləri, tacirləri. Öz qiymətli kəmərlərini çıxarıb verdilər. Kəmərlər yığıldı və bir tacı onları satın alıb evlərini qızıl ilə doldurdu. Bu qızıl onları ömür boyu təmin etmək üçün kifayət idi. Lə iləh illallah. Neylədilər? Sevindilər. Anası dedi, ey qızım, sən aclıqda gülürdün, amma indi gördülər qız ağlayır. Dedi, ey qızım, sən aclıqda gülürdün. Amma indi Allah bizə bolluq verdi, niyə ağlayırsan? Qız dedi, özünə zərər və fayda verməyə güc çatmayan bir məxluq, əmir, bizə bir mərhəmət baxışı ilə baxdı və biz ömürlük zəngin olduq. Bəs mülkün sahibi olan Allah necə?
La ilahe illallah. Allaha güvən, bax, inan budur. Ruzu verən, qüvvətli olan kim? Uca Allah. İmanın gücü bu deməkdir. Təvəkkül etmək bu deməkdir. Subhanallah. Biz hara? O zamanki salihlər Allah. Onun ki, Allah sənə hidayət yolunu seçibsə, bu sənin, ey insan, digər insanlardan üstünlüyündən, fərqliyindən deyil. Allah rəhmətidir. O rəhməti istənilən vaxt səndən ala bilər. Ona görə də əməllərini və ya ibadətini, ibadətinə görə güvənmə və yolundan azanları kiçik görmə. Allahın sənə rəhmətindən olmasaydı, sən də onlar kimi yolun azanlardan olardın. Yəni, mömin, bax, belə olmalı. Qəlbini hər zaman Allaha bağlamalıdır. Baxın, gözəl bir fayda. Pis sonluğun səbəblərindən, nə deməkdir pis sonluq? Dünyadan pis əməllər üzərinə köçmək. Və yaxud da ki, ibadət üzərinə köçməmək. Buyurur alimlərdən biz Əs-Suyuti. Pis sonluğun səbəblərindən birisi nədir? Buna deyirlər, suil xatimə. Deyir ki, dörd əlaməti var. Namaza laqeyd yanaşmaq, namaza laqeyd yanaşan pis ölər, deyir dünyada. Bəs qılmayan Allah qorusun. İçki içmək, sərxoşluq, valideynlərə asi olmaq və insanlara zərər vermək. Bunlar deyir, pis sonluğun nə idi? Səbəblərindən biridir. Lə ilahi Allah. Ona görə mömin, bax, belə olmalıdır. Baxın, gözəl bir hadisəni qeyd edeyim. Yəni, hadisələr çoxdur belə olmuş hadisələr. Oxuyaram sizə inşallah. Yəni, insan qəlbini Allaha bağlasa, Allah ona ummadığı yerdə neynəyər? Onu ruzləndirər. Hatim Asam hadisəsində olduğu kimi. Baxın, deyir ki, İshaq ibni İbad Əl-Basri salihlərdən birisi olur. Yatarkən bir yuxu görür və bir səs ona deyir, məzluma yardım et. Gözəl bir yuxu. Oyanır və soruşur, yaxın qonşularım arasında ehtiyacı olan varmı? Dedilər, bilmirik. Sonra yenidən yatır və eyni səs ikinci və üçüncü dəfə gəlib deyir, sən hələ yatırsan və ehtiyacı olana yardım etmirsən. O ayağa qalxır, 300 dirhəm götürür və miniyinə minib məscidə gedir. Orada namaz qılan bir adam görür, gecənin üçdə bir hissəsində. O adam İshaqı hiss edib namazını bitirir və İshaq ona yaxınlaşıb soruşur, ey Allahın qulu, bu vaxtı, bu yerdə nə axtarırsan? Səni buraya gətirən nədir gecənin üçdə bir hissəsində məsciddə? Adam cavab verir, mənim ilkin sərmayəm 100 dirhəm idi, amma əlimdən çıxdı və indi 200 dirhəm də borcum var. İshaq həmin şəxsə 300 dirhəm verir, deyir, bu 300 dirhəm al. O adam dirhəmləri götürür və soruşur, məni tanıyırsan mı? İshaq deyir, xeyr, tanımıram. Cavab verir, mən İshaq ibni İbədəm sahillərdən birisi. Əgər sənə bir problem yaransa, mənim evim filan yerdədir. Yanıma gələ bilərsən, deyir. Adam cavab verir, Allah sənə rəhmətsin. Əgər bizə yenə bir çətinlik gəlsə, bu vaxtda səni buraya gətirənə sığınacaq. Nə indirəm sənin adını? Sıxıntım olanda deyir, çətinliyə düşəndə, bu vaxtda səni bura gətirənə Allaha sığınıram. Başqa vaxtda başqasını gətirər. Baxın, iman bu deməkdir. Yəni, Allaha güvən. İnsan qəlbini inəməlidir, ancaq və ancaq Allaha bağlamalıdır. Ət-təəlluqu billəh. Nə deyir? Baxın, İbn-i Qudəmə. Bilin ki, dənizin ortasında taxtanın üstündə olan insan, düşünün, bir insan dənizin ortasında taxtanın üzərində, boğulmaq üzərində. Necə dua edir Allaha? O insanı düşünür, bir də evində, ailəsinə, o malının yanında olan birindən Allah onun lütfünə daha çox möhtac deyilmi? Elə bilirsiniz ki, ancaq möhtacdır dənizin ortasında Allaha yalvaran. Xeyr, həmçinin evinin, ailəsinin, malın yanında olan da Allaha o qədər möhtacdır hər bir işində. Əgər bunu həqiqətən dərk etsən, yalnız Allahı əsas dayaq qəbul et və özünün qurtuluşu yalnız Allahdan gələcəyini bilən, boğulmaqda olan kimi ona təslim ol. Çıxış yolu nədir? Ancaq Allaha sığınmaq. Onun gücünə, qüdrətinə sığınmaq. Subhanallah. Nə gözəl bir fayda. Həmçinin baxın, gözəl faydalardan birisi
Ruzi deyərkən biz hər zaman nəyi fikirləşirik? Ancaq mal-mülk. Deyək, unudulmuş ruzilərdən. Unudulmuş. Nə deməkdir? İnsanlar bu ruzi kimi görmürlər. Baxın, deyək, unudulmuş ruzilər. Ruhun sakitliyi, bədənin sağlamlığı, sevdiyin biri ilə görüşmək, bir qardaşın varlığı, övladının gülüşü. Bunlar ruzidir. İnsanlar artıq bu nemətlər ruzi kimi baxmırlar. Salih həyat yoldaşı, vaxtında qılınan namaz, görən göz, danışan dil, rahat yuxu, rahat yatmaq ruzidir. Və sağlamlıq böyük bir nemətdir. O qədər ki, vəziyyətimiz soruşulanda heç bir yenilik yoxdur deyirik. Və sağlamlığın təzələnməsini və nemətlərin davamını hiss edirik mi? Lə iləhə illallah. Bunlar hamısı unudulmuş ruzilərdir. İnsanlar o dərəcə çatıb ki, bunları ruzu kimi görmür. Subhanallah. Hansı ki, bunlar ən böyük ruzilərdir. Gözəl qardaşlarım, gözəl bacılar. Baxın, Həsən Basrinin bu tövsiyəsi bəlkə qəriblərimizə təsir göstərər. Deyir ki, insanların bənzərini heç zaman eşitmədiyi iki gün və iki gecə vardır. Bir gecə ki, qəbirdə yatanlarla birlikdə gecələyərsən və ondan əvvəl heç bir gecə belə gecə görməmisən, keçirməmisən belə gecə. Və bir gecə ki, onun sabahı qiyamət günüdür. Lə iləhə illallah. Bugünkü Allahdan sənə bir müjdəçi gələr, ya cənnətə, ya da cəhənnəmə deyər. Və bir gün ki, kitabın sağ əlində, ya da sol əlindən alarsan, ahirətdə. Lə iləhə illallah. Baxın, deyir, iki gecə və iki gün. Hansı ki, bunun bənzəri yoxdur, deyir. Subhanallah. Allah sonumuzu gözəl eyləsin. Baxın, nədir İbn-i Səmmək? Məşhur alimlərdən birisi. Qəbirlərdə olanlar imtihan altındadır, imtihan içərisindədir. Evlərdə olanlar isə gözlənti içindədirlər. Qəbirdə olanlar etdikləri əməllərə görə peşmandırlar. Evlərdə olanlar isə qəbirlərdə olanların peşman olduğu şeylər uğrunda bir-birlə mübarizə aparırlar. Nə onlar bu dünyaya geri dönə bilirlər, nə də bu dünyadakılar onlardan ibrət alırlar. Lə iləhə illallah. Nə gözəl bir tövsiyə. Allah sonumuzu gözəl eyləsin. Baxın, nə deyir Hafiz İbn Rəcəb rivayət eləyir. Yəzid Ər-Rəqaşi deyir ki, belə bir rivayət, ölən şəxs qəbrinə qoyulduqda əməlləri onu əhatə edir. Sonra Allah onlara danışmağa gücü verir və onlar deyirlər. Əməllər axirətdə formada olacaq, şəkil, surət verir Allah'a, danışır əməllər. Baxın, nə deyir? Ölən şəxs qəbrə qoyulduqda əməlləri onu əhatə edir. Sonra Allah onlara danışma gücü verir və onlar deyirlər. Ey qəbr içində yalnız qalmış bəndə, dostların və yaxınların səndən ayrıldılar. Bugün sənə yoldaş olan yalnız bizi. Sonra ağlayaraq deyirdir Ravi. Nə xoşbəxtdir o kəs ki, yoldaşı salih əməl olur və vay o kəsin halına ki, yoldaşı ona bəla gətirər. Pis əməllərdir qəbirdə onun yoldaşı. Etdiyin əməllərdən bir yoldaş götür. Çünki qəbirdə gəncin yoldaşı yalnız etdiyi əməllər olacaq bir insanın. Əgər bir işlə məşğul olacaqsansa, Allahın razı qalmadığı bir şeylə məşğul olma. İnsan ölümündən sonra qəbrinə yalnız etdiyi əməllərlə gedəcək. Bilin ki, insan ailəsinə bir qonaq kimidir. Qısa bir müddət onlarla qalır, sonra ayrılır. Lə iləhə illallah. Bax, hamımızın sonu budur. Yaxşı əməllər əgər qəbrimizi nurlandırmasa, nə nurlandıracaq bizim qəbrimizi? Pis əməllər isə insana bəla olacaq. Pis əməllər insana bəla olacaq qəbrində. Baxın, gözəl bir fayda. Əgər bir gün əkdiyin toxumların yerini itirsən, yağış sənə onları harada əkdiyini göstərəcək. Yağışdan sonra çıxacaq. Bu səbəbdən hər yerdə,
Yəni hər göy altında hər kəsə yaxşılıq et. Çünki yaxşılığı harada nə vaxt tapacağını bilməzsən. Lə iləh illallah. Verməyin gözəlliyi odur ki, onun qarşını dünyada tapa bilərsən, ya da axirətdə sənə ehtiyat olaraq qalar. Heç kimin sevincini oğurlama və heç kimin qəlbini qırma. Ömrümüz qısadır. Gözəl izlər sahibi, gözəl izlər sahibi ölsə belə əməlləri ilə geridə qalır. Lə iləh illallah. Yəni, dünya bax budur. Baxın, gözəl bir fayda. Niyə Allah Adəm övladına ölüm yazmışdır? Bax, budur böyük bir hikmətlər. Niyə Allah Adəm övladına ölüm yazır? İbn-i Cövzi çox gözəl faydalar verir. Ölümdə düşünmək istəyənlər üçün hikmət və ibrətlər, ibrət görənlər üçün deyil, dərs vardır deyil, ölüm. Nədir onun hikməti? Təkəbbürlüləri alçatmaq. Bu dünya təkəbbül edənlər, hamı torpağın altına gələcəksin. Lüks içində olanların həyatını narahat etmək. Ancaq lüks, lüks, lüks ölmək istəmir. Onlar üçün ən böyük narahatçılıq nədir? Ölüm. Ümid edənlərin xəyallarını yalanlamaq. Nə qədər ümid etsən də xəyallar ölüm hamısını aparır. Qəflətdə olanların ağlını oyandırmaq. Qəflət duran Allah oyandırır, ölüm var. Arxayın olanların qəlbini narahat etmək. Arxayın olma, axirət var. Həmçinin zülm edənlərin əlini bağlamaqdır. Hanı zülm edənlər, hara gedəcəksiniz? Lə iləh illallah. Baxın, nədir İbn-i Cövzi? Ölüm fani dünyadan ayrılmaq və əbədi olan dünyaya qoşulmaqdır. Əməllərin yerindən ayrılmaq və əvəzlərin yerinə daxil olmaqdır. Əvəzi verilir orada. Ölüm həm yaxşılar, həm də pis insanlar üçün bir rahatlıqdır. Yaxşı insan üçün dünya kədərindən bu dünyadan köçür. Pis insan üçün insanlar ondan rahatlıq tapırlar. Pis insanlar üçün onların davam edən zülümləri kəsilir. Yaxşı insanlar üçün isə əməlləri mükafatı yurduna qovuşmaqdır. Və iləh ilə. Bunu ancaq əlbəttə ki, mömin anlayar. Subhanallah. Lə iləh illallah. Baxın, gözəl bir fayda. Əgər kərim və rəhim olan Allahdan müəyyən bir şey istənilsə və o həmin şeyin qula verilməsini onun üçün uyğun olmadığını görəndə ona onun bənzərini verər. Bəlkə sən istədiyin şey sənə uyğun deyil, Allah bilir gələcək. Baxın, bu valideynin övladına onun üçün uyğun olmayan bir şey istədikdə öz malından onun bənzərini verməsi kimidir. Allah üçün ən yüksək misal Allah aiddir. Subhanallah. Allah niyə görə verməyib? Deməli, o sənə uyğun deyil. Nə gözəl bir burada misal çəkdi. Lə iləh illallah. Ona görə də mömin, baxın, bu dünyadan köçməmişdən əvvəl əməllərini gözəlləşdirməlidir. Subhanallah. Bilirsiniz, Peyğəmbərimiz s.ə.v hicrət edərkən Ummu Məbəd deyilən bir qadının yanından keçib gedirlər. Hara? Mədinəyə. Subhanallah. Orada bir hadisə baş verir. İslam tarixində məşhur bir hadisə. Qadın onlara süd verir. Sonra əri gəlir. Hansıqo qoyunda da süd yox idi. Rasulullah s.ə.v onun yerinə əlini vurur, dua oxuyur və süd gəlir. Əri dedi, bu süd haradan əldə etdin? O cavab verdi. Bizə üç nəfər gəldi. Abubəkir, Ömər, Peyğəmbərimiz s.ə.v, Abubəkir və xidmətçiləri. Bizə üç nəfər gəldi. Aralarında salih bir kişi vardı. O, bu qoyunun yerinin sığalladı və ondan istədiyi qədər süd sağdı. Əri ona dedi, ey Ummu Məhbəd, onu mənə vəz təsvir eylə. Kim idi o? Dedi, parlaq simalı, gözəl əxlaqlı, cəlbedici üzlü, nə kök, nə də arıq, gözəl bədən quruluşu, gözləri iri və qara, kirpikləri uzun, səsi xoş, boynu uzun, saqqalı sıx,
Sustuqda vüqarla, danışdıqda isə heybətli görünürdü. Sözləri şirin və aydın, nə çox, nə də az danışan. Sözləri sanki inci dənələri kimi düzülmüşdü, deyir. Uzaqdan ən gözəl, yaxından ən cəlb edici görünən, nə uzun, nə də qısa boylu. Gözlər ondan uzaqlaşmaz, nə də kiçik hesab etməz. Yəni, belə vəsf edir Peyğəmbərimizi. Yoldaşlar ətrafında toplanar, danışdıqda sözlərinə qulaq asar, əmr etdikdə dərhal itaat edirlər, hörmətli və əhatəli, nə boş, nə də yalan danışan. Əri başını tərpək dedi, vay halına, bilirsən o kim idi? Dedi, kim idi? O Məhəmməd idi, subhanallah. O Qureyşin sahibi, bu Məhəmməd idi. Peyğəmbərimizi nə edir? Nə gözəl vəsf edir Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Və sonra əlbəttə onlar nə edirlər? İslamı qəbul edirlər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi nə idi? Vəsfi, subhanallah. Nə gözəl bir vəsf Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Baxın, gözəl bir tövsiyə. İnsanlar rifah içində yaşadıqca və dünyaya açıldıqca şər və fitnələrin də artdığını görürlər. O rifah insanı məhv etdiyi və bədənin rahatlığına həddindən artıq diqqət yetirənlərin qəriblərinin təmizliyini unutdurularını bildirir. Nə qədər insan lüks, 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 sonra unudur. Lə ilə ilə Allah. Deməli, əsas məqsədə dünya. O dünya ki, səni ahirətdən uzaqlaşdırsa, nə faydası olacaq sənə? Lə ilə ilə Allah. Hansı ki, o mal mülk səni daha da Allaha yaxınlaşdırmalıydı. Allaha yaxınlaşdırmırsa, heç bir nədir? Faydası sənə deyir, olmayacaqdır. Baxın, gözəl bir fayda. Quran-ı Kərimdə ilk əmir və ilk qadağan. Allah təala buyurur, ey insanlar, sizi və sizdən əvvəlkiləri yaradan Rəbbinizə ibadət edin ki, bəlkə təqvalı olasınız. O sizin üçün yeri döşək, göyü isə tavan etdi və göydən su endirdi. Onunla sizin üçün meyvələrdən ruzu çıxardı. Buna görə də bilə-bilə Allaha şərik qoşmayın. Əl-Bəqərə surəsi 21-22-ci ayə. Bu iki ayə Quranda ilk dəfə əmrin və qadağanın gəldiyi yerdir. Onlar Allah'a ən böyük əmri Allah-u Teala ibadət, Rəbbinizə ibadət edin ifadəsi ilə və ən böyük qadağanı şirkdən çəkinməyi Allah'a şərik qoşmayın ifadəsi ilə eynidir. Yəni, ona görə nədir? Allah'a ibadət elə, Allah'a şərik qoşma. İlk Quran-ı Kərimdən gələn əmirlərdən birisi. Ona görə insan nədir? Heç zaman Rəbbinə şərik qoşmaz. Bir neçə gözəl fayda oxuyayım, sonra söhbətimizi yekunlaşdıraq. Sual-cavab eləyərik, sonra gəlir məğrib namazı və məğrib namazından sonra yenə də faydalara toxunarıq. Namaz mövzusu var bugün, inşallah gözəl. Namaz qılmayanlar utanacaq və namaz tərk edənlər üçün də qorxu. Baxın, nə deyil altı Quran-ı Kərimdə? Və Rəbbinizdən bağışlama diləyin. Sonra tövbə edin ki, sizi müəyyən olmuş vaxta qədər gözəl bir həyatla təmin etsin. Allah da buyurur Quran-ı Kərimdə, ayə. Deyir ki, alimlərdən bir təfsir alimləri, bu ayədə Allah günahlardan bağışlanma diləyib tövbə edənləri müəyyən bir vaxta qədər gözəl bir həyatla təmin edəcəyini vəd etmişdir. Ayədə göstərir ki, günahlardan bağışlanma diləmək, yəni əstağfurullah və Allaha tövbə etmək, günahlardan uzaqlaşmaq, Allahın həmin şəxsi müəyyən olmuş vaxta qədər, yəni ölümə qədər gözəl bir həyatla təmin etməsinə vəd verir. Gözəl həyat nədir? Ruzunun bolluğu, rahat yaşayış və dünyada sağlamlıq, sağlam yaşamaq. Müəyyən olmuş vaxt isə ölümdür. Bu səbəbdən bağışlama diləmə və tövbə etmək həm dünyada, həm də axirətdə gözəl bir həyatın açarıdır. Yəni, əstağfurullah kəlməsini dilindən düşürmə. Əstağfurullah, əstağfurullah, əstağfurullah və günahlardan tövbə et, subhanallah. Baxın, gözəl bir fayda. Mə zənnukum bi ərhəmir rahimin. Rəhimlərin rəhimlisi, uca Allaha qarşı düşüncəniz nədir? Lə iləh illallah. Bəndəsinə, valideyindən daha mərhəmətli olan Rəbbimizə sığınan,
düşmənindən ona qaçan, qarşısında göz yaş çökərək, ya Rabbi, ya Rabbi, səndən başqa rəhm edənim, köməkçim və imdadçım yoxdur deyən bir kəsin halı necə olar? Bu qəlbi qırıq insanın təsəllisi nə qədər yaxındır. Yəni, bilir ki, bir insan, ya Rabbi, ya Rabbi, ey Rəbbim, ey Rəbbim, səndən başqa rəhm edən, köməkçim, imdadçım yoxdur. Allaha belə dua etmək lazımdır, deyil. Belə dua edən insanın halı necə olar sizcə? Əlbəttə ki, ən gözəl hal olar belə dua edənin halı. Baxın, həmçinin gözəl bir fayda. Hansıdır insanın ona qalan qazanclı malı? Baxın, zəkat olaraq verdiyiniz sizə faydası olmadığını düşünürsünüz və ya sədəqə olaraq verdiyiniz sizə faydası olmadığını düşünürsünüz. Bunun üçün sizin saxlanılmadığını zənn edirsiniz, yəni mal mülk verdiyiniz azaldı? Xeyr. Bunun bir itki və zərər olduğunu düşünürsünüz? Xeyr. Toxumu yaradan və canı və arədən Allah and olsun ki, əslində verdiyiniz məhz sizin üçün qalan həqiqi mənfəət gətirən maldır. Və özünüz üçün öncədən göndərdiyiniz hər bir xeyri Allah yanında daha xeyirli və böyük mükafatca daha böyük tapacaqsınız. Müzzəmmil surəsi 20-ci ayə. Xərclənən mal mülk getdi, amma hansıdır insana qalan? Kasıba yardım edən, yetimə yardım edən, əl tutan, faydalı işlərdə xərcləyən. Lə iləh illallah. Saxladığınız və xəsizlik etdiyiniz isə fani olan maldır. Çünki ya həyatda ikən onu istifadə edib tükəndirəcəksiniz, ya da ölümünüzdən sonra onu sizdən sonra gələnlərə buraxacaqsınız və onlar oyundan faydalanacaqlar. Bu saxlandığınız malın həqiqəti və ya bu da əzəmətli hökmdar Allah yanında öncədən göndərdiyinizin həqiqətidir. Peyğəmbərimiz s.ə.v bir gün qoyun kəsdi və onu sədəqə olaraq payladılar. Yalnız Rəsulullah üçün bir sümük qaldı, yəni ayaq sümüyü üzərində biraz ət. Peyğəmbərimiz soruşdu ki, nə qaldı bizə? Dedi də, yalnız balaca bir yeri, sümüklü yeri. Dedi Peyğəmbərimizə, hamısı qaldı. Yalnız bu ayaqdan başqa. Niyə görə? Əslində qalan odur, deyir. Niyə hamısını payladı kasıblara? Qalan budur, deyir Allah dərgahında. Peyğəmbərimiz sonra dedi, çünki həqiqətən qalan sədəqə olaraq verdikləridir. Çünki onu Allah yanında saxlanılmış halda tapacaqlar insanlar qiyamət günü. Amma bu dünyada saxladıqları isə fani olacaq. Lə iləh illallah. Möhtəşəm bir fayda. Subhanallah. Lə iləh illallah. Qalan budur. Ancaq deyil, qalan deyil, budur. Yaxşılıq etdiyiniz. Başqaları qalmayacaq. Hamısı çıxıb gedəcək. Subhanallah. Allah sonumuzu gözəl eləsin. Bizlər Rəbbimiz gözəl sonluq nəsib eyləsin. Yəni, həqiqətən də insan hər zaman düşünməlidir ki, bu dünya nədir? Fanidir. Bu dünyadan heç kimsə bir şey aparıb gedə bilməyəcək. Allah sonumuzu gözəl eyləsin. Rəbbimiz bizlərə gözəl sonluq nəsib eyləsin. Gözəl sonluqla bu dünyanın köçməyi nəsib eyləsin. Baxın, deyik, əl-cəhim. Allah da buyuruq Quran-ı Kərimdə, əl-cəhim. Cəhim nədir? Cəhənnəm əzabı. Orada müxtəlif növlü əzablar vardır ki, insan ağlı ilə onu düşünə bilməz, təsəvvür edə bilməz. Allah sonumuzu gözəl eyləsin. Lə iləh illallah. Ona görə mömin bilməlidir ki, bu dünya nədir? Fanidir. Bu dünyada hər kəs nədir? Köçüb gedəcək. Allah sonumuzu gözəl eyləsin. İnşallah suallarımız olsa suallara cavablandırarıq qısa. Sonra məğrib namazını qılarıq. Məğrib namazından sonra inşallah Allah qismət eləsə çox gözəl mövzu var. Namaz mövzusu. Namazın önəmi. Namazın önəmi nədir? Ona toxunacaq inşallah. Bir də namazı tərk edənlər. Namazı tərk edənlər. Nə kimi
həqiqətən də yəni böyük bir günaha düşər olurlar. Namaz tərk edənlər həqiqətən də nələri itirirlər. Allah sonumuzu gözəl eləsin. Yəni namazdan bizi Rəbbimiz bizləri namazdan ayırmasın. İnşallah məğrib namazından sonra namaz mövzusuna toxunacaq. Çatdırsa işəyə qədər, çatmasa işədən sonra davam edəcək. Namazı tərk edən halı nədir? Allah qorusun. Namaz mövzusu, namazın önəmi nədir? Namazı tərk edən nələrdən məhrum olur? Qəbirdə durumu necə olacaq? Vaxt olsa bunları məğrib namazından sonra toxunacaq. İşə namazından sonra da gözəl mövzular var. Bir mövzuda götürəcək inşallah. İstədim ki, biraz cənnət haqqında danışaq və ya Allahı gözəl zən haqqında danışaq. İnşallah onu sizlərlə məsləhətləşərəm. İşə namazından sonra ya cənnət barədə danışarıq, ya da ki, gözəl zən nə deməkdir Allaha bağlı olmaq. Allah hamımızdan razı olsun. Çay içdiniz?